Aslında ben dünyanın ilk 100 təqribi kriptovaluta investorlarından biriyim. Yagub Rahimov hələ 16 yaşı olarkən 2009-cu ildə kriptovalutalardan birinə, Bitcoinə $300 sərmayə yatırmaqla $2 milyon gəlir əldə edib. Hazırda maliyyə bazarları blockchain texnologiyaları üzrə dünyanın ən öndə gedən marketing konsaltik şirkətlərindən birinin təsisçisi və icraçı direktorudur. Şirkət 18 ölkədə 17 brendə sahibdir. Xaricdə yaşayan Azərbaycanlı mütəxəssis Yagub Rahimov deyir ki, maliyyə bazarları, xüsusən kriptovalutalar sahəsi yatırım üçün cəlb edici sayılsa da risklidir. Həddən artıq riskli bir sahədir. Əsasən də o şəxslər üçün ki, bütün varını dövlətin tutaq, kimsə 300-500 manat maaşı var, onun hamısını qoymaq istəyirsə, bu məsləhət görülən deyil. Biz ümumiyyətlə məsləhət verdiyimiz məqamlar bundan ibarətdir ki, 5% gəlirindən yuxarı investisiya qoymaq məsləhət deyil. Nəinki tək kriptovalutalara, birjalara, nə bilim, forex sahəsinə və s. Yəni, bu investisiyanın bir qanunlarından biridir. İnvestisiya edərkən ilk növbədə gəlirin yox, riskin nə qədər olacağını hesablamağın vacib olduğunu bildirən investorun sözlərinə görə, hazırda maliyyə bazarlarında trend dəyişir. Məsləhət bilərəm hazırda ki, ICO-lardan ən azından bu dəqiqə üçün uzaq dursunlar. Bitcoin-in böyük ehtimal gələcəyi parlaqdır. Mən Bitcoin üçün hələ də pozitivəm. Mənim fikrimcə Bitcoin-in ən yaxşı vaxtları geridə deyil də qabaqdadır. Qiymət demək uyğun olmaz burada. Mənim fikrimcə 2019-2020 artıq security-lərə gedir. Ümumilikdə investisiya portfelinin şaxələndirilməsinin tərəfdarı olan Yagub Rahimovun fikrincə indi uzun müddətli yatırım etmək üçün ən perspektivli sahə süni intellektdir. Süni intellekt gələcəkdi. 2010-dan mən bütün demək olar həyatımı bu sahəyə bağışlamışam. Blockchain görünən hissəsidir, amma digər tərəfdə süni intellekt. Suni intellekt tətbiq olunduqda bizim bir proyektimiz var, Newsogram adlı. Hələ ideya sahəsində Silicon Valley-dən bizə 54 milyonluq investisiya təklifi gəlib. Süni intellektə əsaslanan yeni startap layihə mediada dezinformasiyaların yayılmasının 3 saniyə ərzində qarşısını almağa qadir olacaq. Həmçinin süni intellektin maliyyə bazarlarında tətbiqi ilə açıqlanan uyğun xəbərlərin maliyyə alətlərinin ticarətinə neçə faiz müsbət və ya mənfi təsir edəcəyini müəyyən etmək mümkün olacaq. Hesab olunur ki, bu risklərin idarə edilməsini asanlaşdırmaqla yanaşı bazarlara mühüm təsir göstərəcək.